Ən böyük indi, yəni bu saat naqislik, hansı ki indi müsəlmanlarda baş verir, o da Allah təbaraka və təalənin kitabını tərk etmələridir. Allahın kitabını tərk etmək. Lakin biz dəqiq bilirik ki, kim Allahı sevirsə, onun kitabını da sevməlidir. Niyə? Yəni ona görə ki, Quran Allahın kəlamıdır. Ona görə ki, Quran Allahın kəlamıdır. Yəni mümkün deyil ki, Allahı sevəsən, amma onun kəlamını sevməyəsən. Yəni mümkün deyil ki, Allah təbaraka və təaləyə məhəbbəti iddia edəsən və onun kitabını həftələrlə oxumayasan. Yəni bu ola bilməz. Mümkün deyil ki, yəni Allahın rəhmətinə nail olmaq istəyəsən, amma Quranı oxuya bilməyəsən. Vallahi qardaşlar, yəni bu ən acınacaqlı haldır ki, Allaha məhəbbəti iddia edən şəxs onun kitabını sevmir. Ona görə də sələflərdən biri buyurur ki, bilmək istəsən ki, Allaha məhəbbətin hardadır, bax öz həyatında Quranla necə məşğul olursan. Quran həyatında hardadırsa, deməli Allah sevgisi, yəni Allaha sevgin bir o qədərdir. Ona görə alimlər deyir ki, Quranı eşitmək, Quranı tilavət etmək min əzamil qurubət. Allaha yaxınlaşmaq üçün ən böyük əməldir. Yəni insan Allaha yaxınlaşmaq istəyirsə, ən böyük yaxınlaşmaq Allaha Quranı tilavət edib onu istimə eləmək, yəni eşitmək. Yəni ona görə müsəlman daim Quran eşitməlidir. Həmçinin kim öz əqlinin, yəni ağlının inkişafını istəyirsə, bəsirətinin açılmasını istəyirsə, həmçinin fəhminin güclü olmasını istəyirsə, Allahın kəlamına nəzər eləsin. Allahın kəlamına baxsın. Allah təbarəkə və təala öz kitabında nə qədə deyir? Əfələ təqilun, əfələ tətəfəkkərun, əfələ tətəzəkkərun, əfələ təzəkkərun, əfələ tübsirun, məgər görmürsünüz, məgər təfəkkür etmirsinizmi, məgər zikir etmirsinizmi? Yəni, yoxsa sizin qəlbinizdə qıfıl mı var? Vallahi qardaşlar, yəni bir oğlan, bu misal daim deyirəm, bir oğlan bir qızı sevəndə, o oğlan sevdiyindən ismarıcın gəlməsini, yəni ismarıcın gəlməsini necə gözləyir? Yəni ondan xəbəri, yəni o qızdan xəbəri nə halda gözləyir həyatında? Və ya xəbər gələndə o necə diqqətlə oxuyur onu? Bir hərif belə buraxmır. Hətta vallahi o sevdiyi qızın sözlərini, kəlmələrini xatirə kimi yazır və yatanda yastığın altına qoyur. Niyə qardaşlar? Niyə bu belədir bu hal? Onun üçün ki, onun sevgilisidir. Niyə? Ona görə ki, məhəbbəti var. Aydındır? Yəni, bu, hətta bu indi məxluqlardadır. Amma Allahın misalı daha ucadır. Bizim, daha doğrusu möminlərin Allaha məhəbbəti daha böyüdür. Ona görə bizim Allaha məhəbbətimiz varsa, yəni onun kitabı ilə necə məşğul olmayaq? Necə olmalıyıq onun kitabı ilə? Subhanallah. Yəni biz sevdiyimiz Rəbbin kəlamını az oxuyuruq. Allah təbarəkə və təalə buyurur ki, وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ لِذِّكِرِ Biz Qur'anı xatırlayasınız deyə, başa düşəsiniz deyə asanlaşdırdıq. فَهَلْ مِنْ مُدَّكِرِ Gör, heç anlayan var mı deyir Allah təbarəkə və təalə. Lakin kimlər ibrət alır, qardaşlar? Allahın kitabından kimlər ibrət alır? Allah təbarəkə və təalə buyurur ki, اِنَّ فِي ذَٰلِكَ لَذِكْرَ اِنَّ فِي ذَٰلِكَ لَذِكْرَ Burada, yəni bu kitabda, bu kəlamda, bu kitabda ibrət var. Kimlər üçün? Limən kənə ləhu qalb. Qəlbi olanlar üçün. Yəni kimin ki qəlbi var, kimin ki qəlbi diridir, onlar üçün zikr var Allahın kitabında. İbrət var, öyüd, nəsiyyət var. Ona görə biz Allahın kitabının mənalarına diqqətlə baxmalıyıq. Onun mənaları haqqında fikirləşməliyik. İbn Teymiyyə rahiməhullah, Şeyxülislam. Baxmayaraq ki, elmdə məqamı yüksək idi, rahimahullah bütün elmlərə sahib olmuşdu. Yəni, İslam elmlərini çox dəqiq və çox geniş bilirdi. Şeyxülislam buyurur ki, ömrümün axırında ən peşman olduğum şey Quranın mənaları ilə çox məşğul olmamağım oldu. Yəni, kaş ki, bütün həyatımı Quranın mənası ilə məşğul olardım. Ən peşman olduğu şey oldu həyatının axırında. Subhanallah. Yəni insan, yəni biz, yəni Allah təbarəkə və təala istəyirəm ki, bizim hər birimizi islah etsin və onun kitabını
Yəni oxuyub haqqı ilə tilavət edib başa düşənlərdən etsin. Həqiqətən Allah Taala buna qadirdir. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin.